diyecekti. Jedi'de. Facebook'daki son status. Facebook'daki son status sabahki cərvələr dərslərinə nədir yəni? Hamı səndən sor. Necə? Hamı səndən baxır da. Yəni məndən baxanlar da var, baxmayanlar da var. Sinif komsan. Xeyr. Tələbə Əmkələ İtfaqı komitəsinin yəni üzvüyəm. Mən işləri bilmirəm. Mən balalarım əziyyətə çalışdı. Mən apelyasiya məhkəməsi hasıl mən deyim. Facebookda son statusum sevgi statuslardı. Sevgi ayı statuslardı. Son statusun hansıdır? Son statusum ki orada Hikmət Yağın adından yazılmış statusdur. Sözü kaprava teli batmışam. Nə qədər zordur aslında sevimdə seviyorum deyəməmək, görüb də görməzlikdən gəlmək, yaşadığını bilib də benim üçün beni demək. Sevgi ayı statusdur, yəni sevib də sevə bilməyəcək deyə bilmirəm şeydir. İndi sən də elədir. Olur da insana. Hər bir insan sevir, sevəcəyini deyə bilmir. Olur. Allah xoşbaxt edir. Çox sağ ol. Amma elə şeylər bilmirəm, Facebook satan. İnternetlə babuş kompüterə mənim əlaqamdır. Ya atam, mən onları bilmirəm. Mən axsaqqal adamam, mən nə bilim Facebook nədir? Facebookda son statusunuz hansıdır? Nə? Facebookda son statusunuz. Başa düşmürəm. Facebook var, sosial şəbəkədə. Meymun? Facebook, Facebook. Başa... Facebook var, da Meymun, meymun, ne? Yo, Facebook, Facebook. Qaşək deyim, amma. Facebook, Facebook. O nə deməkdir ona? Şəbəkədə, sosial şəbəkədə. Ondan anlaşım yoxdur mu? Facebook'da valla ben öyle şeylerle meşgul olmuyorum. Benimki bir tane telefondu. Facebook'da neye göre soruyorsun onu? Son statüsü lansıdı da Facebook. Ben ne bileyim. O varsa Facebook'da. Başka soru verebilmezsen. Verim de. Ha. Dine ikinci defa hayata gelsin neyini yersen? Nasılsın bana? Nasılsın? Neyini yersin? Ben olsa ikinci defa hayata gelmişim. Gelmeyene gelmişim. Deməli necə oldusa, indi məni çaxı işdən evə getmirəm. Məni maşın vurdu. Maşın vurandan sonra başım çatladı. 3 gün 3 gecə komada qaldım. İndi həyata gəlmişəm təzədən, sağalıb gəlmişəm. Son statusum. Mahnı paylaşmışdım, status deyil. Nə mahnı? Jimi Hendrix. Jimi Hendrix? Nasıl mahnı? Changes. Uşaq baxdım deyərlər isə qorxudum zəni yəni. Necə olur da? Nə bilim valla, görməmişəm. Ona görə... Uşaq baxdım, xoxanı necə görsəydin, qorxardım. Mənim deyirlər, yəni tikili olma, mənim öz saqqalı zatı, mənim... İndi məndən qorxursan? Səndən heç qorxmamışam. Saqqalıyam. Olsun da. Xoxan belə personajdır ki, uşaqların qorxuzmasın. Belə personajdır, damda baca kimi. Damda baca. Təxminən qara tüklü, arıq, cılız. Yəni, belə bir. Uşaq vaxtı biz deyək ki, xoxanla qorxusuyduq, qada biz deyək. Necə olur səndə? Xoxan deyək ki, uşaq vaxtı qorxusmaq üçün, mən bir şeydən səkindirmək üçün xoxan, xoxan gəldi, sənə yiyəcəksən, o belə sözlər deyək. O, özündən nəsə səbir edir? Özümdə onu eləm ki, uşaq vaxtı bizdə dərlər ki, başqa cür olun, böyüyəndə başqa cür olun. O vaxtı onu eləm ki, qorxulu bir şey kimdir, təsəvvür edir ki, yəni bizi yiyəcəksən, o belə şeylər. Xoxan gözə görünmür ki, xoxan elə xoxandır. Gözə görünməyən bir şeyə xoxan deyirlər. Xoxanı uzun saçlı, hündür boylu. Dünya uzun saçlı, hündür boylu, hamısı xoxandır. Bir qorxu filmi izləmişdim, orada gördüyüm bir xarakter xoxana oxşuyurdu, bazardan. O da yadırdı. Görmüsən, nə yox? Filmdə. Xoxan... Vaxtında onun nənələrimiz, babalarımız bizə deyirdilər ki, bəlkə bir balada sakit yanar. Necə olur xoxan? Olmur, atam. İnsanın özünün fərziyyəsidir, deyinindəkilərdir. Xoxan yoxdur. Xoxan gələk adamın özündə olsun. Bəli, daxil edində olmaq. Xoxan deyəcək! Xoxan, deyilə də... Şahsı vikaz, xoxan gəlib sənə aparar. Hələ dərmək? Necə olur, hə?
Kuran. Görmemişim her şeyi. İn görürüm, din görürüm, korkmuram. Harada Kuran görürüm, korkmuram. Kuran da yoktu ki ay bırak. Revayetlere göre olubdu bu. Hala değil bakalım. Kuran necə olur? Kuran ne kimi? Kuran uşaqların hayallarında olan böyük bir əjdaha. Nufaqacı dovşandı yoxsa canavar? Canavar. Nufaqacı dovşan. Nufaqacı dovşan. Dovşanın adı da deyir Nufaqacı zayıs. Yatıb paymayın. Nufaqacı. Nufaqacı dovşandı. Nufaqacı canavardı. Dovşanı qovalıyor ama hayır ki tutabilir. Adı canavarın adı Nufaqacı. Bəli. Deyir no. Nufaqacı zayçik. Dovşan da yoksa canavar değil mi? Nufaqacı. Nufaqacı. Dovşan da yoksa canavar. Nufaqacı ikisi gedir da. Burada rolları ikisi. Dizgi filminin adıdır. Nada ikisi halledir. Burada canavar olmasa. Deməli dovşan yoxdur. Dovşan olmazsa canavar yoxdur. Deməli bizim aləmimizdə Nufaqacı yoxdur. Onlar birləşir ki, bizdə Nufaqacı. Aslan da yaman çəkir. Nufaqacı fəlsəfəsi. Nufaqacı. Dovşandır. Nufaqacı. Canavar qışqırır Nufaqacı. Zayıf. Nufaqacı dovşandır yoxsa canavar? Canavar. Məncə. Canavarın adı Nufaqacı. Yo. Nufaqacı özü canavarı. Değil mi? Aha. Nufaqacı kimin adıdır canavarın? Sen tersine sual dedin ama. Sen soruştun Nufaqacı canavardı yoksa dovşan ben de dedim. O kimin adıdır? Nufaqacının. Nufaqacı kimin adıdır? Dovşan yoksa canavarın. Nufaqacı canavardı. Volt'dı. Dovşan da ki rol oynayır, dovşan olur. Yani canavarın adı Nufaqacı deyil. Ha, Nufaqacı deyil. Nufaqacı sen görürsen demektir. Dovşan deyil de. Dovşan deyil inşa. Yani dizgi filmin adı. He. Yani heç bir dovşan, ne dovşanın adı, ne canavarı. Göze görünmez olsaydın neyin yerdin? Göze görünmez olsaydın... Esasen ben... Hiç olmak istemezdim sözden. Gözü görünmez olsaydım birinci oğlumu, kızımı, kürəkənimi öldürərdim. Niyə? Yeah. Ona görə ki, məni bu məhkəmə, 6 il yarımdır məhkəmələrdə süründürürlər. Evimi əlimdən alırlar, torpağımı əlimdən alırlar, baxan yoxdur. Dünyanın en güzel yerinde. Göze görünmez. Gözü burada göze görünmez. Gözü görünmez olsam bank sayardım. Dünyanı düzeldirdim, güzelleştirirdim. Göze görünmeden. Bəli. Neyi məsəlsin düzeldiniz? Yaşayış tərzimizi. Yani göze görünə düzeltmeyi olmuyor. Ya olmur da onda vurup yıxırlar. Duşana girerdim. Heç kim görmezdi. Neyse sen götürerdin. Ay sağ ol. Məsəlsin nə? Məsələn... Kontur. En çok əziyyət çektiğimiz o da. Heç kim sizi görmür. Hara gedersiniz, neyin yersiniz? Görünməz olsa mənim gəlib papağım olaydı, papağım olmalı, ne bildim ki. Qoyan başımı yoxa çıxam. Neyin yersiniz? Onlar ara yarısı ne bilmem, Allah bilindi. Heç yere öyle yanardım, öyle uzun fırlanardım, gezerdim. Mən neyin izleyim? Çalışardım, yaxşılıq edeyim. Yaxşı işler görürüm. Məsəlsin. Haksızlıklara görürdüm ki biri haksız, ona ziyan vururlar, girip orada... Gözü görünmüyüp girip cezalandırır. Cezalandırır. Baa, onda yaşamağa ne var idi ki? Neyini yardız? Hiç ne, gözü görünmez. Ne dedim, kadar yedir de Rusya, hala değil bura. Göze görünmür sen de. Sağ ol. Cüre cüre. Çatan kimi zengele. Özde yolun kırağı inan.